demək olar ki, son günlərimizdə, son 2-3 video sosial şəbəkələrdə çox böyük səs-küyə səbəb olub. Bir video valideyn öz doğduğu dünyaya gətirdiyi uşağına əziyyət verir, şiddət göstərir. Bir videoda da bir qız uşağının alnına söyüş yazır və yumurta vurur, yenə şiddət göstərir. Bu nədən ibarətdir? Bir valideyn uşağına düzgün vaxt ayırmır, sevgi ötürmür, ona vaxt ayırmır, düzgün tərbiyə vermir. Şiddət göstərir ancaq. Uşaq da böyüyür, o şiddətini, aqressiyasını kimdənsə çıxmalıdır. O da gedir öz yaşıtlarından çıxır. Ya böyüyür, kiminsə qatili olur, ya dəli öz anasının atasının qatili olur. Bir valideyn kimi də bunu deyə bilərəm ki, bizim də az yaşlı oğlumuz var. Biz çalışdığımız qədər, atası da mən də ona vaxt ayırırıq, sevgimizi göstəririk və ən çox da bugünkü gün dua elədiyimiz, arzu elədiyimiz şeylərdən biri budur ki, evladımız böyüyüb pis quruqlara düşməsin və onun problemlərini heç vaxt gizlətməməyə çalışacağıq. Allah eləməsin, böyük bir problemləri də olsa mütəxəssislərə üz tutarıq. Məncə də bütün valideynlər öz uşaqları ilə sevgini, məhəbbəti bölüşsün. Əgər uşağında da pis bir vərdiş, pis bir xarakter görürsə, onu mütəxəssislərə yönləndirsin.